Salam hörmətli izləyicilər. Bugün sizə Xırdalanda Köhnə bazarın yanında, prospekt yolunun kənarında bir otağın 2 otağa düzəlmə, təmirli 56 kvadratdan ibarət olan mənzil çəkib təqdim edəcəm. Daxil oluruq mənzilimizə. Mənzilimizin giriş hissəsidir. Biraz əşyalar var deyə. Üzrü hesab edin. Sağ tərəfdə sanitar qovşağıdır. Aksesuarları var. Hazır yaşayışlı evdir. Qazı, suyu, işığı, lifti, binanın hər bir şəraiti var. Daxil oldu. Qarşı tərəfdə yataq otağıdır. Gördüyünüz kimi geniş bir yataq otağı var. 1-2-yə düzəlmə olsa da çox genişdir otaqlar. Və mən sizə qonaq otağını çəkib təqdim edirəm. Evimizin qonaq otağıdır. Belə bir qonaq otağı var. Ev təcili olaraq satılır. Və mətbəx çəkib təqdim edirəm. Evdə qalacaq mətbəx mebeli və kombi. Hörmətli izləyicilər, ilkin olaraq evimizin satış qiyməti 62.000 manatdır. Real alıcı olarsa qiymət yerində danışılacaq. Hörmətli izləyicilər, sizin də əmlakınız varsa satışını bizə əmanət edə bilərsiniz. Tez zamanda çəkib satışa nail olarıq. Kanala abunə olmağı unutmayın. Çox sağ olun, təşəkkür edirik.